Suraxan rayon polis idarəsinin 33-cü polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı isə sosial şəbəkələrdə narkotik vasitələrin qəbulunu təbliğ edən videolar yayan şəxs saxlanılıb. Əməliyyat zamanı Yeni Günəşli qəsəbəsində yaşayan Elvin Məmmədov tutularaq istintaqa təqdim edilib. Saxlanılan zaman onun üzərindən 5 qrama yaxın narkotik vasitə olan heroin aşkar edilib. Sosial şəbəkələrdə narkotik təbliğ etdikləri Azərbaycan xalqından üzr istəyirəm. Təqdim edilən hər bir faktla bağlı Suraxanı rayon polis idarəsində araşdırmalar başlanılıb, adları sadalanan şəxslər istintaqa cəlb olunublar. Bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, ərazi polis orqanlarına və ya Suraxanı rayon polis idarəsindən müraciət edə bilərlər.